Vaxtımız xeyir, kanalımın qonaqları və üzvləri. Bugün sizinlə qardenya haqqında danışacağıq. Bu çox ətirli, gözəl bir çiçəkdir. Yadınızdadırsa, o biri videolarda mən sizə qardenyanın necə kiçik qabdan böyük qaba əkmək lazımdır, onu göstərmişdim. Və bizim həmin qardenyamız böyüyüb, bu vəziyyətə gəlib. Hansı müddətdə haradasa yanvarda biz bunu əkmişdik. İndi isə mart ayının ortasıdır. Gördüyünüz kimi təzə yarpaqları var. Biz onu həm başqa qaba əkdik, həm də ki qələmlər kəsdik onun başından. Elə bil ki girdələşdirmişdik. Lakin onun kəsmədiyimiz budaqları yenidən böyüyüb, görürsünüz, belə buynuz kimi çıxıblar. Amma bunun ziyanı yoxdur. İndi gübrələmə vaxtı gələndə həmin o yarpaqlar, onların üstündə güllər olacaq. Başından kəsdiyimizdən isə qələm edib, biz bu kiçik qaba əkmişdik. İndi mən sizə onu da göstərəcəyim. Qələm etdikdən sonra üstünə bir butulkanın alt hissəsini kəsib bağlamışdım ki, batareyalar, istilik sisteminin deməli istisi bunları qurutmasın. Çünki dediyim kimi, onlar çox həssasdır, nəm hava xoşlayırlar və torpaqları həmişə nəm olmalıdır. Görürsünüz, hər yarpağın dibindən burada pöhrələr var, onlar da yarpaq buraxır və bu onu göstərir ki, bizim qələmlərimiz tutub və artıq inkişaf dövrünə gəlib çatıblar. Haradasa bir 15 gündən sonra mən artıq bunları bir formaya salmalıyam, çünki o gördüyünüz o pöhrələr böyüyəcək və bu qələmlər başlayacaq uzanmağa. Yenə də butulkamı həmin qabın ağzına çevirirəm və qapağını bağlamıram. Həmin qapaqdan mən bu güldanımızı suluyuram. Həm yarpaqların üstünə su tökülür, həm də torpağa su tökülür. Gördüyünüz kimi, deməli, belə balaca bir bizim parnikimiz var. Böyüyü isə sulamaq daha da asandır. Onu mütləq yenə də örtəcəyəm salafan klokla. Nədən? Təkrar edirəm ki, pəncərənin qabağında istilik şəbəkəsinin batareyaları var. Onların istisi sizin güllərinizi quruda bilər və keçən videoda göstərdiyim yarpaqlar əgər yadınızdadırsa ya saralacaq, ya da quruyacaq. Sonra isə bunları təzdən bərpa etmək mümkün olmur. Çox nazik çiçəklər, çox xasiyyətləri çox-çox incədir. Ona görə indidən üstünü örtürəm ki, haradasa hava istiləşənə qədər nə qədər ki o şəbəkə işləyir, bunlar qurumasın. Yadınızdadırsa, suyun içinə 1-2 damla limon tökürük mütləq. Həm suyumuz yumşalır, həm də güllərimiz öz necə deyim, vitaminini alır. Səliqə ilə yarpaqlarımızı düzəldirik. Və yenə də mən püskürdücünü götürəcəyəm və ona su püskürdəcəyəm. Bunu həftədə bir dəfə, 10 gündə bir dəfə edirəm. Çünki üstləri örtülüdür və ehtiyac yoxdur ki, tez-tez sulansınlar.
yəni o qədər də buxarlanıb suları getmir. Amma yarpaqların üstündə mütləq su olmalıdır. Hava biraz istiləşəndən sonra mən bu kiçiyi yox, böyüyü çıxardıb balkona qoyacağım. Deyərsiniz ki, axı bu ev bitkisidir. Bəli, bu ev bitkisidir. Amma bu videonu mən rus dilində çəkib qoymuşdum. Bilmirəm siz baxmışsınız, baxmamışsınız. İndi Azərbaycan dilində çəkib qoyuram ki, mənim bir çox tanışlarım var, məndən soruşur və deyir, niyə görə öz dilimizdə qoymursan? Dedim, valla bilmirəm, qoyaram. Yəni, indi bunu tərcümə edib Azərbaycan dilində sizə göstərirəm. Həmin vaxt ərzində, haradasa 2 il keçib bunun üstündən, sözümü sonra davam edəcəm. Gülü görürsünüz, o 15 gün keçəndən sonra yenidən mən həmin gülü sizə göstərirəm. Bu balaca pöhrələr yeni-yeni nazik-nazik yarpaqlar verib. İndi mən o yarpaqları kəsəcəyəm. Nəyə görə? İstəmirəm ki, elə uzun-uzun-uzun uzansın bu çubuqlar və ortalıqda da bir şey alınmasın. Onların hamısının başından 2 yarpaq və ya 4 yarpaq kəsə bilərsiniz. 4 yarpaq kəssəniz o daha yumru şəkil alacaq. Mən isə, valla əlim getmir, 2 yarpaq kəsəcəyəm. Görək nə olur. Və bunu evdə saxlayacağım. Bu daha incədir, daha kiçikdir. Nəsə elə bil ki, qorxuram balkona çıxartmağa. Və dediyim kimi, 2 il artıq üstündən keçib. Mən o birinci böyüyü balkona qoydum. 1 il həm qış, həm payız, həm yay mənim o gülüm balkonda qaldı. Qorxum yox idi ki, gördüyünüz kimi 2 yarpaq, 2 yarpaq mən buradan qopardıram. Qorxum yox idi ki, o orada xarab olar, sonra nə edərəm? Çünki artıq məndə bunlar var idi. Dedim, eksperimentdir, görüm necə olacaq. Deməli, hər qələmin başından 2 yarpaq, 2 yarpaq kəsdim, qalanını isə qoyuram, qalır. Daha üstünə qapaq qoymayacağım, çünki 15 gün keçdi, silis şəbəkəsində daha istiliyi yoxdur. Pəncərənin qırağında gözəl işıq var, lakin bunların üstünə gün düşməməlidir, deyirlər. Mən isə ispat etdim özüm üçün ki, gün də düşə bilər, düzdür, pəncərədən yox. Əgər bunlar bayırdadırsa, həyətdədirsa, üstünə gün düşsə, ziyanı yoxdur. Gördüyünüz kimi, torpaq nəmdir, hətta orada ağ köklər var. Bayıra çıxan köklər də var, görürsünüz o arxadakının kökü, elə bil ki, bayırdadır. Mən indi ora biraz torpaq əlavə eləyəcəyəm. Və bunlar evdə böyüyəcək. Gül açması üçün deyirsiniz ki, biz dükandan alanda onun üstündə o qədər buta olur, belə gül açır. Mən o qədər gübrələmək istəmirəm. Mən istəyirəm ki, bu özü, öz gücü ilə 10 gündən bir gübrə verəcəyəm. Yəni, limonlu su, bəlkə B kompleks vitamin bir neçə damcı və başqa gübrə əlavə etməyəcəyəm. İstəyirəm, görün, bu necə gül açacaq. Yəni ki, bütün sizə danışmaq istədiklərim bu idi. 2 il keçəndən sonra mənim bu gülüm bağda, qumda, evin böyründə bitir. Gül açır, amma yarpaqları bir azacıq köbuddur. İndi kəsdiyim yarpaqlar haqqında sizə deyim. Bu incə nazik yarpaqları tullamayın. Siz ondan özünüz üçün yaşıl çay dəmləyə bilərsiniz. Əgər varınızdırsa o gül, əgər çoxaldırsınızsa, ucda olan yarpaqlardan istifadə edə bilərsiniz. Çox ətirli, ləzzətli bir çay olur. Gələn dəfə sizə orxideyalardan danışacağım. Phalaenopsis orxideyalarından. İnanıram ki, nəsə bilirəm və sizə də tövsiyə edə bilərəm. Hələlik isə sağ olun, sağlıqlı qalın, özünüzdən müğayət olun. Çiçəklərinizdən əməyinizi əsirgəməyin. Özünüzdən
Ağalarınızdan, ailenizden isen rivayet olun. Yine de sizi gözleyirəm. Sağ olun, sağlıqla kalın. Xudafiz.